Bu arada İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan ölkəsinə edilən son hücumun arxasında İsrailin olduğunu etiraf etməkdən imtina edib və istifadə olunan silahları daha çox uşaq oyuncağı ilə müqayisə edib. O, İsrail tərəfindən İrvin qəsli və güclü bir hücum olmayana qədər İranın cavab verməyi planlaşdırmadığını söyləyib. Buna baxmayaraq, Xarici İşlər Naziri xəbərdarlıq edib ki, əgər İsrail İrana hücum etsə, cavab sürətli və sərt olacaq. İranın baş diplomatı ölkəsinin ötən həftə raketlər və pualar vasitəsilə İsrailə İrvin qəsli hücumu barədə də danışıb, nazir hücumun xəbərdarlıq məqsədi daşıdığını bildirib. Biz Hayfa və Təl-Əvivi vura bilərdik. İsrailin bütün iqtisadi imkan limanlarını da hədəf ala bilərdik. Ancaq bizim qırmızı xətlərimiz mülki şəxslər idi. Yalnız hərbi məqsədimiz var idi deyə Abdullahyan vurğulayıb.